Azərbaycan BMT Təhlükəsizlik Şurasına iqlim böhranı ilə mübarizəyə verdiyi töhfə və Ermənistanın işğalının ətraf mühitə və biomüxtəlifliyə fəlakətli təsirini aradan qaldırmaq səyləri barədə məlumat verib. Bu barədə Azərbaycanın BMT yanında daimi nümayəndəsi Yaşar Əliyev Dünya Təşkilatının Təhlükəsizlik Şurasında iqlim dəyişikliyi və ərzaq təhlükəsizliyinin olmaması beynəlxalq sülh və təhlükəsizliyin qorunmasına təsiri mövzusunda açıq debatda çıxış edib.